Nə vaxt, necə yaranıb bilinmir. Bəlli deyil, yaşı çoxdur dünyanın. Kimə saray, kimə qəfəs boydadır. Ayağı yox, başı yox dünyanın. Ac olanda yeri göyə qatandı. Cavanını qocasına satandı. Körpəsini tikə-tikə dadandı. Kim deyir ki gözü toxdur dünyanın? Günel Türksoy qələmindən əhsən. Həqiqətən də kim deyir dünyanın gözü toxdur? Biz bu dünyaya gəlirik, heç kim bu dünyada qalan deyil və bu dünyadan heç nə aparan deyil. Gəlin elə gözəl yaşayaq, hamı bu dünyadan köçüb gedəcək. Bilmək olmur, bugündən sabaha etibar yoxdur. Amma adımız, sanımız, xoş xatirələrimiz qalsa daha gözəl olar. Gözəl insanlar var olsun.